Növbəti mövzumuz kişi sonsuzluğu haqqındadır. Nədir kişi sonsuzluğu? Hansı səbəblərdən yaranır? Düzgün müayinə və düzgün müalicə metodları haqqında məlumat vermək üçün qonağımızı dəvət edirəm studiyamıza. Bioloji təbabət klinikasının uroloq-androloqu Xalid Kərimov. Doktor, buyurun. Xoş gəlmişsiniz Xalid bəy, necəsiniz? Çox təşəkkür edirəm gəldiyinizə görə. Biz keçək əyləşək Xalid bəy. Keçən dəfə də siz gələndə bu barədə bizə suallar çox oldu Instagram səhifəmizə, həm zənglərimiz çox oldu. Çox təşəkkür edirəm yenə də gəldiyinizə görə, dəvətimizi qəbul elədiyinizə görə. Və mən əziz tamaşaçılarımız bir daha nəzərinizə çatdırım ki, bizim proqramımız canlı yayımlanır. Əgər suallarınız varsa, həkim alt xətt üçün Instagram səhifəmizə anonimliyi qorumaq üçün direktə də yazıb göndərə bilərsiniz. Doktor canlı yayında cavablandıracaqdır. Bir daha xatırladım, kişi sonsuzluğu mövzumuz. Qonağımız bioloji təbabət klinikasının uroloq-androloqu Xalid Kərimovdur. Doktor, başlayaq elə. Ümumiyyətlə, bu sonsuzluq, kişi sonsuzluğu indi çox geniş yayılmışdı. Nədən bu qədər geniş yayılıb? Səbəbləri nədir? Nə deməkdir ümumiyyətlə? Sonsuzluq odur ki, ailə qurulub, ailə qurulandan üzərindən bir il keçib və bu bir il ərzində ortada hamiləlik yoxdur. Biz buna sonsuzluq deyirik. Adından da məlum olduğu kimi kişi sonsuzluğu var, qadın sonsuzluğu var. Yəni, sadə şəkildə deysək, əgər problemlər qadındadırsa, biz buna qadın sonsuzluğu deyəcəyik, problem kişidədirsə, buna deyəcəyik kişi sonsuzluğu və rast gəlmə tezliyi eynidir. Yəni, biz 50% kişi sonsuzluğuna rast gəlirik, 50% qadın sonsuzluğuna rast gəlirik və Ümumdünya Səhiyyə Təşkilatının statistikasında da göstərir ki, hər yeni qurulan 100 ailədən 8-ində biz sonsuzluq probleminə rast gəlirik. Bu, 100 ailədən 8-i həkimi müraciət edir, 95%-i son nəticədə müalicədən sonra uşaq sahibi olur, amma 5%-i təəssüf ki, uşaq sahibi ola bilmir. Dünyanın hər yerində, tək Azərbaycanda deyil, əvvəlcə nəyə görəsə həkimə qadınlar gedir, qadın müayinə olunur, bir problemi aşkarlamadıqdan sonra məcburi şəkildə kişini həkimə göndərirlər. Yenə təkrar edirəm, təkcə Azərbaycanda deyil, dünyanın hər yerində bu problem var və bunu da belə əsaslandırırlar ki, kişilər qorxur. Nə mənada qorxur? Fikirləşir ki, həkimə gedəcəm, problemi aşkarlanacaq və ondan sonra mənə təzyiqlər artacaq. İstər qadın tərəfdən, istər valideynlər tərəfdən təzyiqlər artacaq ki, niyə belə oldu, niyə belə baş verdi? Bu reallıqda dünyanın hər yerində belədir və Azərbaycanda da biz görürük. Məsəl üçün, bu yaxınlarda bir valideyn ata öz oğlunu gətirib, müayinə elədik. Dedik, problem yoxdur. Ata bir dərindən nəfəs aldı, şükür Allaha, qəza məndən ötüşdü. Yəni, təsəvvür edin ki, təzyiqlər o qədərdir ki, yəni, valideyn bu sözü deyir ki, qəza məndən ötüşdü. Biraz ümumiyyətlə ki, sonsuzluq dedikdə, burada biraz yanlış anlaşılmalar olur. Yəni, sonsuzluq o demək deyil ki, müəyyən bir problemlər var. Yəni, bu baxımdan utanırlar, çəkinirlər, müraciət eləmirlər, qeyd elədiyiniz kimi. Məsələn, spermatogenizdə bizə suallar müraciət edirlər ki, problem varsa, təbii ki, bu digər bir problemlər demək deyildir. Yəni, onu istəyərdim, elə sizin vasitənizdə tamaşaçılarımızı marifləndirək. Bəli, yəni, istənilən halda, yəni deyil. Yəni, diaqnoz qoyulubsa, bu demək deyil ki, sən heç vaxt övlad sahibi olmayacaqsan. Belə bir şey yoxdur. Yəni, 90-95% hallarda problemi aradan qaldırmaq mümkündür. Ümumiyyətlə, yəni, əsas səbəbləri hansılardır? Səbəblər bir çoxdur, amma belə sistemləşdirsək, birinci yerdə dayanır, əgər biz kişi sonsuzluğundan təkrar edilən danışırıq, kişi sonsuzluğunda birinci yerdə dayanır varikoseli problemi. Varikoseli adından göründüyü kimi xayada olan damarların genişlənməsi deməkdir. Bu damar genişlənməsi fonunda xayaların iş prinsipi pozulur və bu da son nəticədə spermatogenezə, yəni toxum əmələ gəlmə prosesinə təsir göstərir. Varikoseli ilə ən çox rast gəlinir yeni yetmə olanlarda, yəni 15-16 yaşında rast gəlirik. Bundan əlavə əskərlik yaşında və əskərlik yaşından sonraki oğlan uşaqlarında və gənc oğlanlarda biz buna rast gəlirik. Problem olduqca geniş yayılıb, haradasa 10 kişidən, 10 gənc oğlandan birində biz bu problemə rast gəlirik. Özünü nə ilə göstərə bilər? Fiziki gərginlikdən sonra, uzun müddət ayaq suda dayandıqdan sonra xaya nahiyyəsində olan ağrılar, dartıcı ağrılar, bu dartıcı ağrılar daha çox sol tərəfdə olur. Və əgər bu tipli ağrılar varsa, həkim müayinəsi vacibdir. Nəyə görə vacibdir? Yəni də belə bir statistika var ki, sonsuzluqda, kişi sonsuzluğunda varikoselinin payı 40%-dir. Əgər ikincili sonsuzluqdan söhbət gedirsə, ikinci sonsuzluq odur ki, artıq ailədə bir övlad var,
İkinci övad istəyirlər və bu alınmır. İkinci sonsuzluqda varikoselin payı hətta 80%-ə qədər yüksəlir. Yəni 80% hallarda səbəb olur varikoseli. Bunu əksər hallarda xəstənin özü-özündə hiss edir, çünki əlamətlərə uyğun bilir ki, söhbət nədən gedir. Bundan əlavə dəqiqləşdirmək lazım olduqda ultrasəs müayinə aparırıq. Çox sadə elementar bir müayinədir. Və varikoseli aşkarlanarsa, bunu vurğulamaq istəyirəm, varikoseli yalnız və yalnız cərrahi yollardan qaldırılır. Əməliyyat olunur və varikoselinin dərman müalicəsi, preparatlarla müalicəsi yoxdur. Bu birinci ən geniş yayılmış səbəb budur. Xüsusən də yəni uşaq yaşlarında da rast gəlinə bilərmi varikoseli? Uşaqlarda rast gəlinir, amma daha çox rast gəlirik biz 16-17 yaşında, yəni yeniyetmələrdə bu daha çox rast gəlir. Bu zaman aşkarlanıbsa, qeyd elədiniz ki, tək müalicə yolu cərrahi müdaxilədir. Yəni 17-18 yaşında müdaxilə etmək olarmı cərrahi yoxsa? Burada məsələ belədir. Əgər varikoseli diaqnozu qoyulubsa, o demək deyil ki, bu adamı dərhal əməliyyat eləmək lazımdır. Yəni belə bir şey yoxdur. Ultrasəs müayinə apardıq, varikoseli diaqnozu dəqiqləşdirildi. Bundan sonra biz spermoqram analizi aparırıq. Yəni spermanın vəziyyətinə baxırıq. Əgər spermada bir dəyişiklik yoxdursa, spermoqramma qaydasındadırsa və adamın özünü varikoseli ağrıları çox narahat etmirsə, yəni heç bir müdaxiləyə ehtiyac yoxdur. Yəni dərman müalicəsinə, cərrahi müalicəyə ehtiyac yoxdur. Yox, əgər varikoseli ağrıları xəstəni narahat eləyirsə, plus spermoqrammada ciddi dəyişikliklər varsa, bu artıq əməliyyata göstəriş deməkdir. Yəni 18 yaşında ağrılar yoxdursa, spermatogenez, yəni bu dövrdə qaydasındadırsa ehtiyac yoxdur. Sadəcə artmaq ehtimalı, yəni daim həkim nəzarəti altında olmalı. Belə deyək, əgər adam ağır fiziki işlə məşğul olursa, ağır idman növləri ilə məşğul olursa, yəni trenajorlarla və s. məşğul olursa, varikoselin artma ehtimalı var. Yəni ki, bu idman növlərindən əgər vaxtında aşkarlanıbsa, uzaq olmalı. Bəli, həmişə xəstəni xəbərdar edirik ki, bax, bu an biz hər hansı bir müalicə etmirik və ya cərrahi müdaxilə aparmırıq, amma bil ki, bu problem var və özünü qorumalısın. Bu birinci geniş yayılmış səbəbdir. İkinci geniş yayılmış səbəb endokrin, yəni hormonal dəyişikliklərdir. Hormonal dəyişikliklər və sadə şəkildə izah eləsək, cinsi inkişaf dövründə bu oğlanlarda 13-14 yaş deməkdir. 13-14 yaşlı oğlanlarda beyin cinsiyyət vəzlərini, yəni xayallara siqnal verir. Buna cavab olaraq onlar kişi cinsiyyət hormonları hazırlayır. Kişi cinsiyyət hormonları testosteron deyirik biz buna. Testosteron təsiri altında sadiq dildə söyləsək, oğlan uşağı kişi kimi formalaşır. Və bu hormonal pozğunluqlar deyəndə həmin bu testosteronun çatışmazlığını biz nəzərdə tuturuq. Yəni kişi cinsiyyət hormonları qaydasında deyil və buna cavab olaraq da son nəticədə sonsuzluq yarana bilər. Bunu da müayinə eləməyin yolları var. Əgər hər hansı bir şikayət varsa, yəni tutaq ki, oğlan uşağında cinsi inkişaf ləngiyir və yaxud da əksinə cinsi inkişaf vaxtından əvvəl başlayıb, biz müayinə aparırıq. Əvvəlcə hormonal müayinələr aparılır, qanda hormonlara baxılır. Ehtiyac varsa genetik müayinələr aparılır, bioloji təbabət klinikasında bütün bu genetik müayinələr aparırıq və ondan sonra diaqnoz dəqiqləşdirilir və diaqnoza uyğun hərəkət edirik. Bu ikinci ən geniş yayılmış səbəbdir. Bizim tamaşaçılarımız bizə suallar ünvanlayırlar ki, məhz qeyd elədiyiniz səbəblər arasında varikoseli olsun, hormonal fon olsun, yəni bu səbəblər genetik faktor nə dərəcədə rol oynayır? Yəni irs keçmə ehtimalı nə dərəcədədir varikoseli olsun? Varikoseli irsiyyət keçmə ehtimalı? Xeyr, varikoselin irsiyyətlə keçmə ehtimalı yoxdur. Sadəcə belə bir məsələ var ki, bəzi insanlardan, məsələn, nəzərə almaq lazım ki, varikoseli damar patologiyasıdır. Bəzi insanlarda genetik olaraq damar divarlarında boşluqlar olur, yəni damar patologiyaları olur. Məsələn, bu insanlarda bəzi hallarda görürük, varikoseli ilə yanaşı, məsələn, düz bağırsaqda babaseli, o hemoroid dediyimiz şey olur. Bundan əlavə, baldır nahiyəsində damarların genişlənməsi olur. Bu, belə kombinə olunmuş şəkildə rast gəlinə bilər. Amma varikoseli birbaşa genetik yolla ötürülsün, belə bir şey yoxdur. Ümumiyyətlə, müayinələr haqqında da qeyd elədiniz, təbii ki. Ən əsas, yəni, təbii ki, diaqnozdan asılı olaraq hansı müayinələr aparılır? Kişi sonsuzluğunun müayinəsi başlayır spermoqram analizindən. Spermoqram analizi verilir, 2-7 gün ərzində cinsi pəhriz gözlənilir. 2 dəfə verilməlidir müayinə, yəni Ümumdünya Səhiyyə Təşkilatının tövsiyəsi belədir. Deməli, 1-3 həftə fasilə verilir, yəni bugün analiz verilibsə, yaxşı olar ki, 2 həftə sonra təkrar həmin o spermoqramma verilsin və göstəricilər müqayisə olunsun. Yəni, bunu Ümumdünya Səhiyyə Təşkilatı tövsiyə eləyir. Əgər spermoqramman göstəriciləri normaldırsa, biz xəstə ilə vidalaşırıq, yəni əlavə müayinələrə ehtiyacı yoxdur. Yox, əgər spermoqrammada ciddi dəyişikliklər varsa, digər müayinələr aparılır. İlk növbədə başlayırıq biz cinsi yolla keçən infeksiyalardan, çünki nəzərə alırıq ki, cinsi yolda keçən infeksiyalar bugünkü dövrdə çox geniş yayılıb. Hətta
Yəni, məsələn, 2017-ci il Səhiyyə Nazirliyinin belə bir statistikası var, söhbət Azərbaycandan gedir. Bilirsiniz, nikahdan əvvəl hər iki cütlük, həm kişi, həm qadın müayinələrdən keçir və müayinələr nəticəsində deməli, 149 xəstədə sifilis, 119 xəstədə isə deməli, bu bir il ərzində SPID adı ilə tanıdığımız, yəni qıç xəstəliyi deməli geniş yayılıb. Yəni bu onu göstərir ki, yəni doğrudan da bu düzgün yoldur və belə də olmalıdır. Nikahdan əvvəl cütlük müayinə olunmalıdır. Bizdə əksinə, yəni ailə qurulur, bir il iki il keçib nəticə yoxdur və ondan sonra müayinələrə başlayırlar, amma yaxşı olar ki, deməli nikahdan əvvəl bu müayinələr aparılsın. Cinsi yolla keçən infeksiyalar yoxlanılmalıdır, ən geniş yayılanlar və fəsad yarada bilənlər. Süzənək adı ilə tanıdığımızdır. Süzənəkdir, xlamidiyadır, trixomoniyozdur, herpeslərdir, hepatit B və C viruslarıdır, HIV-dir, yəni SPID adı ilə dediyimiz xəstəlik. Və bunlar hamısı nəzərə alınmalıdır. Çünki cinsi yolla keçən infeksiyalar, yəni burada mexanizm necədir? Bəzi hallarda soruşurlar. İnfeksiya oturur toxumun membranının üzərinə və Orqanizm üçün fərqi yoxdur infeksiya hardadır. O həm infeksiyanı məhv etməyə çalışır, həm də öz toxumunu, yəni spermatozoidi məhv etməyə çalışır. Bu da spermogramada o faiz deyilən bir şey ki var, toxumun hərəkətliyini azaldır, sayını azaldır, toxum keçirici axacaqları daraldır və bu nəticədə sonsuzluğa gətirib çıxarır. Doktor, biz mövzumuza davam edəcəyik, amma əziz tamaşaçılarımız, Bioloji Təhavüvət Klinikasında fəaliyyət göstərən genetik laboratoriya haqqında bizim hal-hazırda bir video görüntümüz var. Buyurun izləyin, sonra davam edək. Bioloji Təbabət Klinikasının nəzdində fəaliyyət göstərən Afgen Genetik Diagnoz Mərkəzində minə yaxın genetik xəstəliyin diagnozu genetikada ən son texnologiya olan DNT ardıcıllığının sekan cihazı ilə oxunması həyata keçirilir. Uşaqlarda talasemiya, Down sindromu və digər xromosom anomaliyaları, əzilə və sinir sistemi xəstəliyinin ana bətnində və doğumdan sonrakı diaqnostikası, təkrar düşüklər, inkişafdan qalan hamiləliklər, kişi və qadın sonsuzluğu, səbəbi bilinməyən təkrarlanan qızdırmalar, cırtdan boyluluğun və cinsiyyətin inkişaf anomaliyalarının genetik səbəblərinin araşdırılması, həmçinin toxuma tipləndirmə, hepatitlər və onların genotipləndirilməsi üçün Bioloji Təbabət Klinikasının nəzdində fəaliyyət göstərən Afgen Genetik Diagnoz Mərkəzinə müraciət edə bilərsiniz. Laboratoriyanın müasir avadanlıqlarla təchiz olunması, analizlərin dəqiq, standartlara uyğun olaraq yüksək keyfiyyətinə tam zəmanət verir. Davam edirik əziz tamaşaçılarımız. Mövzumuz kişi sonsuzluğu haqqındadır. Qonağımız Bioloji Təbabət Klinikasının uroloq-androloqu Xalid Kərimovdur. Suallarınız varsa, həkim @xətəşə Instagram səhifəmiz aktivdir. Anonimli qorumaq üçün direktə də yazıb göndərə bilərsiniz əziz tamaşaçılarımız. Canlı yayımda Xalid doktor cavablandıracaqdır. Doktor, biz elə sujetdə gördüyümüz genetik laboratoriya haqqında istəyərdim məlumat verərdiniz. Ümumiyyətlə, genetik problemlər kişi sonsuzluğunun səbəbləri içərisində yayılmasına görə ikinci yerdədir. Yəni geniş yayılmış səbəblərdir. Əvvəllər bu səbəblər nəzərə alınmırdı. Çünki genetik müayinələri aparmaq mümkün deyildi. Daha doğrusu mümkün idi, bizim ərazimizdə mümkün deyildi. Yəni Avropa ölkələrində, Amerikada və s. Hal-hazırda bu genetik müayinələrin hamısı Bakı şəhərində Bioloji Təbabət Klinikasında aparılır. Genetik müayinələr nə deməkdir ümumiyyətlə? Yəni sadə şəkildə izah eləsək, genetikadan, anadan, doğuşdan gələn xəstəliklər nəzərdə tutulur. Və bu, sonsuzluğun diaqnostikasında çox vacib bir məsələdir. Məsəl üçün, bəzi hallarda bizə müraciət edirlər, spermogramma müayinəsini aparırsan və heç bir şey tapılmır, yəni spermatozoid tapılmır. Bu vəziyyətdə genetik müayinələrin aparılması vacibdir. Yəni, Ümumiyyə Səhiyyə Təşkilatı da tövsiyə edir ki, belə bir vəziyyət varsa genetik müayinələr aparılmalıdır və ilk növbədə kariotip müayinəsi aparılmalıdır. Kariotip müayinəsi sadə dili izah eləsək insanın pasportu, yəni şəxsiyyəti deməkdir. Yəni, bu insanın xromosom quruluşu necədir? Yəni, xromosom səviyyəsində problem varmı, yoxmu? Sonsuzluqdan əlavə, bundan əlavə, çox geniş yayılmış bir məsələ, məsələn, oğlan uşaqlarında cinsi inkişafın ləngiməsi. Gündəlik rast gəldiyimiz problemdir. Oğlan uşağını gətirirlər, tutaq ki, 7 yaşında, 8 yaşında yaşlılarla müqayisədə cinsi inkişaf geri qalır. Və yaxud da 14 yaşında, 15 yaşında, 16 yaşına çatıb cinsi inkişaf başlamayır. 7-8 yaşında nəyi nəzərdə tuturduz? Məsəl üçün, ən çox rast gəldiyimiz vəziyyət necədir? Oğlanı, məsələn, qardaşı ilə müqayisə edir və yaxud da qonşun uşağı ilə müqayisə edir və valideynə elə gəlir ki, cinsiyyət üzvünün ölçüləri və yaxud da xayaların ölçüləri və vəziyyəti geri qalır. Bu yaşda valideyn bunu düşür. Gətirir həkimə müayinə edirik. Şükür ki, əksər hallarda bir problem aşkarlanmır. Amma bəzi hallarda ciddi problemlər aşkarlanır və bu problemi aşkarlamaqdan ötürü də kariotip müayinəsi, yəni genetik müayinə aparılması vacibdir. Yəni, bütün sivil dünyada bu rutin bir analiz sayılır. Yəni,
7-8 yaşında oğlan uşaqlarında hormonları yoxlamağın elə bir mənası yoxdur. Onsuz da hormonlar normadan aşağı çıxacaq, çünki hələ cinsi inkişaf başlamayıb. Amma kariyatin misalı da. Bəli. Amma kariyatin müayinəsi vasitəsilə biz dəqiqləşdiririk ki, yəni burada genetik qüsur varmı, yoxmu? Çox vacib bir məsələdir. Bu o demək deyil ki, hər tutaq ki, sonsuzluq problemi olanda, hər cinsi inkişafın ləngiməsi olanda dərhal biz genetik müayinə aparırıq. Yəni bu o demək deyil. Göstərişlər var. Təbii ki, konkret göstərişlər var. Əvvəlcə anamnez toplayırıq. Özünü necə hiss eləyir, intellektual qabiliyyəti necədir, yaşıtlarından geri qalırmı, qalmırmı, iyi bilməsi necədir. Yəni bütün bunların hamısı işarə verə bilər bizim üçün. Oğlan uşağının bədən quruluşuna fikir veririk, yerişinə fikir veririk, səsin tonuna fikir veririk. Yəni bütün bunların hamısı işarədir. Yəni yenə təkrar edirəm. Maraqlı oldu qeyd elədiniz evilməsi necədir? Məsələn bəzi genetik qüsurlar var ki, məsələn biz anosmiya deyirik, iylərin bilməməsi, hipoqonotrop, hipoqonadizm, bu da genetikadan gələn xəstəlikdir. Bu oğlan uşaqları iyiləri bilmir. Məsələn bizim belə bir hal-hazırda xəstəmiz var. Sual verirəm, ana mətbəxdə bişirəndə yeməyi hiss edirsən, deyir yox. Yəni bu artıq, yəni həkim üçün sizin bir əlaqəsi varmı cinsi? Bəli, bu o deməkdir ki, onlarda hipoqonadizm yaranacaq. Yəni cinsi hormonların çatışmazlığı yaranacaq. Folikul stimulyatıcı hormon, lüteinləşdirici hormon və testosteron üçü də normadan aşağı olacaq. Yəni bu bizim üçün bir siqnaldır. Yəni təkrar edirəm, hər gələn xəstə təbii ki, genetik müayinəyə göndərilmir. Burada göstərişlər var. Oğlan uşaqsa cinsi inkişafdan ləngiyirsə eləyirik, sonsuzluqdursa konkret göstərişlər olduqda bu müayinələr aparılır. Doktor, mən istəyərdim biz qayıdaq infeksiyalara, xüsusən də cinsi yolla keçən infeksiyalara haqqında infeksiyalara bağlı suallarımız çoxdur. Tamaşaçılarımız xahiş edirlər ki, bu haqda biraz geniş məlumat verərdiniz. Cinsi yolla keçən infeksiyalar, yenə də təkrar edirəm, Azərbaycan üçün təkcə xarakterik deyil, bütün dünyada geniş yayılıb. Yenə də Ümumdünya Səhiyyə Təşkilatının statistikasıdır ki, bütün dünyada bir gün ərzində 1 milyon xəstə cinsi yolla keçən infeksiyalara yoluxur. Yəni təsəvvür edin, bir gün ərzində 1 milyon xəstə. Və cinsi yolla 30-dan artıq xəstəlik, virus, parazit, bakteriya ötürülə bilər. Amma bunların içərisində hardasa 7-8 xəstəlik var ki, bunların xüsusi klinik əhəmiyyət daşıyır. Yəni o deməkdir ki, xəstənin həyatında ciddi dəyişikliklər yaradır və müalicə olunmadıqda deməli ciddi fəsadlara yol aça bilər. Yəni adlarını sadalayacağam, bəlkə də yadda qalacaq. İlk növbədə süzənək, biz ona tibbdə qonoreya deyirik. Xlamidiyadır, trixomonadadır. Bundan əlavə herpeslərdir. Qazanılmış immun çatışmazlıq sindromu, yəni SPID adı ilə deməli tanınır və hepatitlərdir. Bax bu cinsi yolla keçən xəstəliklər xüsusi önəmlidir. Hansıları sonsuzluq yarada bilər? Sonsuzluq yaradanlar qonoreyadır, xlamidiyadır və trixomonadadır. Çünki bu infeksiyalar həm spermatozoidlərin hərəkətini zəiflədir, həmçinin də immunoloji sonsuzluq dediyimiz vəziyyət yaradır. İmmunoloji sonsuzluq odur ki, sadə şəkildə orqanizm öz spermatozoidini, toxumunu düşmən kimi qəbul edir və çalışır onu məhv etməyə. Buna immunoloji sonsuzluq deyirik və bu da və bunun da gətirib çıxardan əsas səbəblərdən biri və birincisi cinsi yoldan keçən xəstəliklərdir. Cinsi yoldan keçən xəstəliklərdən çox sadə şəkildə qorumaq mümkündür. Qoruyucular var, onlardan istifadə olunmalıdır ki, bu fəsadlar yaranmasın. Və xəstəliyin əlamətləri meydana çıxıbsa, yəni əlamətlər nə ola bilər? CD kanalında qaşınma, göynənmə, yandırma, CD-yə getmə zamanı yandırma, axıntıların olması və s. Bu əlamətlər artıq siqnaldır ki, cinsi yolla keçən infeksiyalar ola bilər. Əziz tamaşaçılarımız, mən bir daha xatırladım ki, mövzumuz kişi sonsuzluğu haqqındadır. Qonağımız Bioloji Təbabət Klinikasının uroloq-androloqu Xalid Kərimovdur. Suallarınız varsa həkim alt xətiş Instagram səhifəmizə direktə anonimliyi qorumaq üçün direktə də yazıb göndərə bilərsiniz suallarınızı. Mən suallarımızdan istəyirəm səsləndirim. Siz bayaq qeyd elədiniz uşaqlarda cinsi inkişaf ləngiməsi haqqında. Bizim bir çox suallarımız var. Mən bunları ümumiləşdirib bir sual şəklində verim. Bir tamaşaçımız qeyd edir ki, oğlunun 14 yaşı. Yanvarda 14 yaşı olub, amma hələ də yenə də qeyd etdiyiniz kimi uşaq kimidir, yəni müəyyən cinsi yetişkənlikdən geri qalır. Cinsi inkişafdan daha doğrusu geri qalır. Oğlan uşaqlarında cinsi inkişaf 13 yaş yarım, 14 yaşda başlayır, 18 yaşa qədər davam edir. Qız uşaqlarında bu 1 il tez başlayır, tez qutarır, yəni 13 yaşda başlayır, 17 yaşda qutarır. 14 yaşda cinsi inkişaf əlamətlərinin olmaması, belə deyək, hələ ki həyəcan siqnalı deyil, amma istənilən halda həkim baxışı vacibdir. Çünki 14 yaşda artıq cinsi inkişaf başlanmalıydı. Başlamayıbsa, yəni səs dəyişiklikləri yoxdursa, tüklənmə yoxdursa, cinsiyyət üzvləri böyüməyibsə, bu artıq həkim müayinəsinə gəlməyə əsas verir. Ümumiyyətlə, bu yaşda yəni dəyişikliklər varmı? Əvvəllər qeyd edirdilər 12 yaşından, indi 14 yaşınız qeyd elədiniz. Yəni müəyyən dəyişikliklər varmı? Ümumiyyətlə, yəni, hesab olunur ki, ekologiya və iqlim dəyişikliklərlə əlaqədar olaraq deməli, cinsi inkişaf
yaşı aşağı düşür, yəni tezləşib yəni. Tezləşib. Amma əksinə tutaq ki, spermoqramma göstəriciləri getdikcə gerilir. Yəni hər dəfə demək olar ki, hər 10 ildən bir Ümumdünya Səhiyyə Təşkilatı normativləri aşağı salır. Yəni cinsi inkişafa tez başlayırlar, tez başlayır, amma sonradan problemlər. Spermoqramanın göstəriciləri, əsas göstəricilərində tendensiya azalma var. Yəni bunun səbəbləri nə ola bilər? Yəni bizim valideynlərimizə nə məsləhət görürsünüz? Oğlan uşaqlarına nə edə bilərsiniz? Valideyndən asılı olmayan şeylər də var. Yəni iqlim faktorları var, ekologiya var, istifadə etdiyimiz plastik qablar güman ki, təsir eləyir, qida vasitələri güman ki, təsir eləyir, ətrafımızda olan şüalar və s. ion şüalar, radioaktiv şüalar. Güman ki, bunlar təsir eləyir. Yəni bu valideyndən asılı olmayan bir şeylərdir. Valideyndən asılı olan digər şeylər var ki, hamiləlik dövrünü normal keçirmək lazımdır. Yəni hamiləlik dövründə ehtiyacı olmadan dərmanlar qəbul olunmamalıdır, ağrı kəsicilər içilməməlidir, antibiotiklərdən bir qədər qaçmaq lazımdır hamiləlik dövründə, çünki istənilən hamiləlik dövründə təyin qəbul olunan dərmanlar dölə təsir eləyə bilər və onların gələcəkdə cinsi inkişaf problemləri yarada bilər. Bundan əlavə cüzi bir problem aşkarladıqda, yenə qeyd edirəm, müqayisədə nəsə bir problem aşkarladıqda həkimə müraciət etmək lazımdır. Kriptarxizm mövzusu çox vacib mövzudur, yəni xayaların xayalığa düşməməsi, yuxarıda ilişib qalması çox vacib məsələdir. Bir tərəfli olur, iki tərəfli olur. Valideyni ilk növbədə o maraqlandırır ki, onun gələcəyinə təsir edəcəkmi? Adətən bir tərəfli kriptarxizm gələcəyə təsir etmir, yəni sonsuzluğa gətirib çıxarmır adətən. Amma iki tərəfli sonsuzluq 50% iki tərəfli kriptarxizm 50% hallarda sonsuzluğa gətirib çıxara bilər. Amma yenə də hər iki halda həkimə müraciət mütləqdir. 2 yaşa qədər gözləmək olar, yəni çünki hesab olunur ki, 2 yaşa qədər bu problem öz-özünə aradan qalxa bilər. Bizim o qədər mübahisəli mövzudur ki, əslində doktor, bu kriptarxizm mövzusu. Bəzi mənbələr deyir, heç gözləmək lazım deyil. Bəzi mənbələr deyir, müəyyən yaşa qədər gözləmək lazımdır. Burada rəsmi mənbələrə əsaslanmaq lazımdır. Tövsiyə o protokollarda da qeyd olunur ki, 1.5-2 yaşa qədər gözləmək olar. Yəni daimi belə deyək, bəzi məsələn tamaşaçılarımız suallar ünvanlayırlar ki, elə yumurtalar bəzən müəyyən dövrlərdə qalxır, düşür, enir, düşür. Yalançı bu qalxıb düşmə məsələsi, o yalançı kriptarxizmdir, müalicə tələb etmir. Müalicə tələb etmir. Heç bir halda? Heç bir halda. Nə dərman müalicəsinə, nə cərrahi müalicəyə ehtiyac yoxdur. O qalxıb düşmə məsələsi varsa, heç bir müalicə lazım deyil. Amma həqiqi kriptarxizmdirsə, yəni qalxıb düşmə məsələsi yoxdursa, daim xaya yuxarıda yerləşirsə, 2 yaşına qədər gözləyirik. Yəni bu beynəlxalq tövsiyələr belədir. 2 yaşdan sonra əvvəlcə dərman müalicəsi təyin edib baxmaq olar, effekt verirmi, vermirmi. Əgər effekt vermirsə dərman müalicəsi, cərrahi yolla problem aradan qaldırılmalıdır. Çünki yəni bu aksiomadır ki, orqan öz yerində olmalıdır. Əgər orqan yerini dəyişibsə, o normal işləyə bilməyəcək, yəni bu aksiomadır. Xüsusən də temperatur rejiminə. Temperatur pozulur, digər orada degenerativ dəyişikliklər gedir. Bizə suallarımız varikosel ilə bağlı suallar çoxdur. Həmçinin hidrosel ilə bağlı. Biz varikosel haqqında müəyyən qədər məlumat verdiniz. Hidrosel ilə istəyirəm. Yəni biz də vadiyanka adı ilə tanıyırıq. Yəni xayada mayenin toplanmasıdır. Yeni doğulmuş uşaqlarda çox rast gəlinir. Və burada da 1 yaş yarımına qədər, 2 yaşa qədər gözləmək olar. Yəni hesab olunur ki, yaş yarımına qədər, 2 yaşa qədər maye geriyə sorula bilər. Amma uşaq 2 yaşı keçibsə, maye geriyə sorulmayıbsa, bu deməkdir ki, problem öz-özünə aradan qalxmayacaq. Və burada da yalnız cərrahi əməliyyat aparılır və maye boşaldılır. Bizim tamaşaçılarımızın suallarından səsləndirim. Qeyd edilir ki, oğlun 16 yaşındadır. Səsi çox az dəyişib. Üzündə tök hələ ki, qeyd edilir, hiss olunmur, yoxdur. İnkişafında ləngimə varmı və enurezdən əziyyət çəkir. Nə məsələsi görürsünüz? Enurez məsələsi 5 yaşına qədər müalicə tələb etmir. Əgər adam 5 yaşını keçibsə, hələ də enurez varsa, bu demək ki, problem aradan qaldırılmalıdır. Yəni, həkimə müraciət etmək lazımdır. Yəni, çox gecikdirilmiş bir vəziyyətdir ki, uşaq 16 yaşına çatıb və hələ də enurezi var. Qaldı ki, səs və tük məsələsi bir nömrəli məsələ deyil. Orada daha digər vacib məsələlər var. Xayaların ölçüsü var, yerləşməsi var, cinsiyyət orqanının ölçüsü var, qasıqda olan tüklənmə məsələsi var. Yəni, müayinə lazımdır. Müayinə lazımdır konkret bu vəziyyətdir. Aha, yəni, müsəqdi mayenə qeyd elədiyiniz kimi. Və sonuncu bir sualımı səsləndirmək istəyirəm. Spermatogenezdə qeyd edilir ki, nevroloji streslə bağlılığını qeyd edilir. Yəni, streslə bağlı ola bilərmi, təsir eləyə bilərmi? Yəni, nevroloji baxımdan da yarana bilərmi problemlər?
stresin kişi sonsuzluğu yaratması mövzusu, yəni sübut olunmamış bir məsələdir. Yəni gündəlik həyat tərzi spermoqramiyaya təsir edir. Yəni adam siqaret çəkirsə, alkoqoldan istifadə edirsə, narkotikdən istifadə edirsə, bu kimi məsələlər, qida rejimi pozulubsa, yuxu rejimi pozulubsa, bunlar spermoqraman göstəricilərinə təsir edə bilər. Amma stres birbaşa sonsuzluq yaratsın, bu yəni sübut olunmamış bir məsələdir. Doktor, bizim son bir dəqiqəmiz qalıb. Mən istəyərdim son bir dəqiqədə tamaşaçılarımıza tövsiyələrinizi, məsləhətlərinizi verərdiniz. Yəni nəzərə alsaq ki, insan kişi kimi doğulmur, uşaq kimi doğulur, oğlan uşaq kimi doğulur və kişi kimi formalaşır və bu 17-18 yaşına qədər bütün bu mərhələlər valideynin gözü önündən keçir. Yəni ola bilər ki, həkim müdaxiləsi olmur, həkim müayinəsi olmur, amma bunlar hamısı valideynin gözü qarşısında baş verir və ona görə də istər uşağın orqanizmi ilə bağlı, istər cinsi inkişafı ilə bağlı, cinsiyyət üzvləri ilə bağlı hər hansı bir şübhəli məqam varsa, problem varsa, həkimə müraciət etmək vacibdir. Əksər hallarda yenə təkrar edirəm, biz bir problem aşkarlamırıq. Yəni hər şey qaydasında olur və problem aşkarlamırıqsa, təbii ki, dərman müalicəsi də təyin olunmur. Amma müayinə vacibdir. Doktor, çox təşəkkür edirəm gəldiyiniz üçün və həmişəki kimi faydalı məsləhətləriniz üçün. Yenə gözləyicisi. Sağ olun və əziz tamaşaçılarımız, bir daha xatırladım ki, qonağımız Bioloji Təbabət Klinikasının uroloq-androloqu Xalid Kərimov idi. Mən isə sonda hər gün bir-birindən gözəl geyimləri mənə təqdim edən Lady Şar mağazalar şəbəkəsinə təşəkkürümü bildirmək istəyirəm. Əziz xanımlarımız, siz də bu geyimlərdən əldə etmək istəyirsinizsə, buyura bilərsiniz Lady Şar mağazalar şəbəkəsinə. Bir daha təşəkkürlər və əziz tamaşaçılarımız, sabaha qədər sizinlə sağollaşıram. Sağ olun, sağlamlığınızı həkim işinə etibar edin.